وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. تذكر أيها الغني. Ey zəngin, bir xatırla, bu mal sənə haradan gəlir? Xatırla, sənə bu malı kim verir? O uca Allah deyilmi? İstəsə səni kasıb edər. Buna görə Allaha həmd elə. Allahdan bu malın məsuliyyətindən salamat çıxmaq üçün kömək istə. Əllərində mal olmayan kasıbları və yoxsulları düşün. Allahın sənə verdiklərindən onlara da ver. Uca Allah qatında sənin üçün bir xəzinə olsun. Nemətləri qiymətləndir. Hansı ki sən onun içindəsən. Və israf etmə. Boş yerə xərcləmə. Həqiqətdə bu mal sənin deyil. O sənin ixtiyarına verilir və sən onunla imtihan olunursan. Daha sonra isə səndən başqasına keçəcək. Buna diqqət et. Yadına sal ki, sən kasıb idin, yoxsul idin. Ananın bətnindən çıxdıqda sənin heç bir şeyin yox idi. Və ola bilər ki, sən bu dünyada kasıb olaraq yaşamışsan. Daha sonra isə uca Allah səni ruziləndirir. Bunu xatırla, heç bir malı olmayanı düşün. Möhtac olanı düşün, neyməti dəyərləndir. Neymətləri kiçik görmə. Çünki bəzi insanlar böyük görüşlər təşkil edir. Çoxlu yeməklər hazırlayır. Sonunda isə zibilliklərə atılır. Bunu heç qonşularına və ehtiyacı onlara da paylamır. Hansılar ki, bir tükə yeməyə ehtiyacları var, bunu dərk etmir, qarnını doldurur, insanlardan isə heç də soruşmur. Peyğəmbər sallallahu aleyhi və səlləm yoldan keçərkən yerdə bir ədəd xurma var idi. Peyğəmbər sallallahu aleyhi və səlləm onu şərəfli əli ilə götürür və deyir, bunun sədəqə olmasından qorxmasaydı, onu yeyərdi. Və sallallahu aleyhi və səlləm deyir ki, əgər sizdən birinin bir tikə yeməyi yerə düşərsə, onu götürsün və üzərindəkiləri təmizləsin və onu yesin, onu şeytana tərk etməsin.